Bugünkü haberimiz Azerbaycan haberi. Yemek tarifi öğreneceğiz. Onun yüzü var. Azerbaycan bunun yüzdesi. Azerbaycan'dan Fatima ile Azerbaycan yemeğini öğreneceğiz. Fatima Santo, Azerbaycan bunun yüzü o. Gidimimaşşo. Bundan sonra Lənkəran mətbəxində Lambert 457 və Balqabaq çubuqları adlı yeməklərə rast gəlmək mümkün olacaq. Lambert 457 ana yemək, Balqabaq çubuqları isə desertdir. Ana yeməyin ərsəyə gəlməsi üçün 20-25 dəqiqə vaxt tələb olunur. Ana yeməyin tərkibləri nar, kartof, badımcan, soğan, ət və ədviyyatlar. Birinci ətdən istifadə edəcək ana yeməkdən. Ət doğranıldıqdan sonra soğandan istifadə edirik, soğan hazırlayırıq. Sonra kartof soyuruq. Badımcan soyulur. Nardan istifadə edirik. Ədviyyatlardan təqribən 7-8 dəqiqə vaxt lazım olur. Bunun üçün ilk olaraq balqabaq barmaq formasında doğranılır və qabaqcadan hazırlanan sousa, nişastaya və ya üyüdür 457 süfrəyə nar dənələri və doğranmış şüyüdlə bəzədilərək təqdim olunur. Balqabaq çubuqları isə bal, qaymaq və çəkilmiş qozla servis olunur. Bundan sonra Lənkəran mətbəxində Lambert 457 və Balqabaq çubuqları adlı yeməklərə rast gəlmək mümkün olacaq. Bundan sonra Lənkəran mutfağında işte burada Lambir 405 miydi? Ve Çubuqları isə desertdir. Ana yeməyin ərsəyə gəlməsi üçün 20-25 dəqiqə vaxt tələb olunur. Lambir 457 ana yemek. Balkabak çubukları ise işte tatlı olarak sunuluyor. Sonra söylediği ise ana yemeği hazırlanıp yani bitirilmesi tam şekilde 20-25 dakika. Aa, İşte. sürüyor. Sürüyor, değil mi? Evet. Tatlı デザートとしての料理と、主食、料理としての料理っていうかな、メインの。メインディッシュとしての料理があります。で、メインディッシュの方は20、25分ぐらいかかりますって言ってるんですかね。はい、はい、そうです。全然違うね。難しいな。花井メンテージブラリ。ナーカート、バドンジャン。もう一回行こうか。ナーカート。25 dakika vakt talep olunur. あ、25バケテラペディオだよ。Dakika. ダケケ。20、25分テラペディオ。Dakika. Okay. 花井メンテージブラリ。ナーカート、バドンジャン。Soğan, ət və ədviyyatlar. Birinci... Aşbaz, aşçı. Aşçı. この料理の材料は、ナス、あと、あ、じゃがいも、ナス、肉、あと、なんだっけ、いちじくなんだっけ、これ、ザクロザクロ。と、あと、かぼちゃ。あと、出ます。香辛料。香辛料ですね。Birinci ətdən istifadə edəcək ana yeməkdən. Ət doğranıldıqdan sonra soğandan istifadə edirik. Soğan hazırlayırıq. Önce eti kullanıyoruz, kesiyoruz, sonra soğanı kullanıyoruz, istifade ediyoruz, kullanmak mı anlamında. Öyle. まず肉を置いてきた後に、玉ねぎを使います。ね、はい。Sonra kartof soğuduk. Sonra kartuf soyduk. Patatesi Sonra soyduk. その後にじゃがいもをの皮をむく。Badımcan soyulur. これはわかる。Patlıcan soyduk. Nasıl o皮をむきます。Badımcan değil mi? Badımcan. Badımcan. Nardan istifadə edirik. Nardan istifadə edirik. Narı kullanacağız. Zakuro使います. Zakuro使います.
Ədviyyatlardan sumaq. Sumaq. Ədviyyatlardan sumaq. Ha, baharatlardan mı? Evet, baharatlardan sumaq. Türkçe'de nasıl oluyor? Var var, sumaq diye var. Kosun da ona kadar sumaq. Bu. O, kırmızı oluyormuş sumaq. Nuru de. Sumaq. Aa, soyuyor. Sumaq de. Nuru sikan oldun. Tuz. Tuz. Siyo. Kilemerze. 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 Belki orada yetişen bir şey, bir baharat türü veya adını farklı söylüyor. Çünkü ben bilmiyorum bu baharatı. Sanırsam kilemerze. Ha bunun arkadaşı. Ne tamam ne? Ha bunun. Minto metay. Minto toka, adaçay toka, kseiş toka. Kseiş metay. Sonra bence istiyot. Yağımızı tavaya alabey edip kilemerze istiyot. Yağımızı tavaya alabey edip istiyot. Evet evet söyledi. İstiyot. İstiyot. Koşo. Koşo. İstiyot. Azerbaycanca istiyot mu? Evet karabiber istiyot. Farklı değil mi? Çok. Tavaya alabey edirik. Ya ilave ediyoruz. Ne demek? İlave ya... ediyoruz. Ya dedi değil mi ya? Ya ilave ediyor. Evet. Koyuyor. Ekliyoruz. Ekliyor. İlave etmek. Ekliyoruz. Bravo sokimas. Birinci etimizi ilave edirik. Birinci etimizi ilave edirik. Mazhajimeli niku o. Ekliyoruz. Sokimas. Sokimas. Soğan ilave olmuyor. Soğan ilave olunur. Tamamen iyi. O tıkaşmaz. Ve nar ilave ederik. Ve nar ilave ederik. Zakuru o tıkaşmaz. Kilemerzeni ilave ederik. Kartof akdeni biz aldılar. Badımcan biz aldılar. Cagaymu o itamemasu. Nasıl o itamemasu? Birinci kartof ilave olunur. İtameta, avrada ageta, jagaymo o tsuikashimasu. Kilemerze o zaman eti. Elenmiş eti, kilemerze o tsuketa, niku. Acizuke o shita niku o nosemasu. Kilemerze o zaman eti. Kartofla badımcan üzerine ilave edirik. Kartof ve badımcan üzerine ilave ediyoruz. Jagaymo to nasu no ue ni nosete kimasu. Az miqdarda su ilave edirik. Vakatta. Sukunai. Az miqdarda kara sukunai ryou no shousho shouryou no mizu o tsuikashimasu. Hai. 10 deige tama kuyruk. 10 dakika. 10 bunkan. Sonu mama hoçuşmaz. Balqabaq çubuqlarının hazırlanmasına isə təqribən 7-8 dəqiqə vaxt lazım olur. Balq çubuqlarının hazırlanması üçün 7-8 dəqiqə lazım. Tamam. Çubuq deyə bot deyə nə? Stik. Stik. Stik deyə nə? Dəqara kabuça stiki tsukurunoni 7-8 gün 7-8 gün qədər ehtiyacdır. Onun üçün ilk olaraq balqabaq barmaq formasında doğranılır və qabaqçadan Sonu tameni ibi no qədər no oksa de kabuça Kabaçayı kitte ekimas. Hazırlanan sousa nişasta veya üyüdülmüş sukariye salınır. Acizuke shita sousu to katakuriko to panko o tsukemasu. Bu ise olacak müşterinin ağız tadına uygun olarak buğdan... Ağız tadına uygun olarak 食べやすいように形を整えるっていう感じですかね。 Bir sukarılı olacak, bir nişastalı olacak. Katakuriko'nun version と panko'nun version ですね. を作ります. これは こっちが panko で こっちが ね, 2種類ですね. 2種類 あるね. Katakuriko version. Evet.
Lambert 457 süfrəyə nar dənələri və doğranmış şüyü ilə bəzədilərək təqdim olunur. ということで、メニューの名前か、まあ、レストランの名前ですね。ランバート457の上に、ザクロ、ザクロや香辛料かな、野菜かな、あ、こう、なんていうの、パセリかな、パセリを乗せます。その後は？バルガバクチョブクラリセ、バル、ガイマー、ウェ、チェキルミシコズラ、セルビスオーナー。コズ、あ、チェキルミシコズ。Çekilmiş koz. Ceviz demek. Aa, ceviz. Ceviz de böyle küçük küçük yapıyoruz ya. Böyle ezilmiş. Çok... Ezilmiş. Ezilmiş değil mi? Aa, tıbışta. Tıbışta. Kurumi. Kurumi. Aa, doğru, doğru. Böyle bunu, toz şekli ne oluyor? Evet, evet, evet. Bu da kaymak. Hatta krim. Krim. Krim'i nosete, şiagemas. Servis. Buna sor. Narhodo. Ah, güzel. Bunu deneyelim yapmayı. Ekko muzgashi. Öyle ne ama Azerbaycan'ın tosu da atasını tuttu mu? Muzgashi des. Hayai desu ne. Yao chiki. Dakara. So, hayai. Kekko hayai desu. Neresi? Çiğo minami da. Evet. Ooo. Tobaku de. İran. İran'ın çıkakı desine. Ooo, baya sınırda değil mi? Evet. Narhodo. Güney.